Davam edəcəyik. Dövlət Məşğulluq Agentliyi tərəfindən özünü məşğulluq proqramı çərçivəsində Xaçmaz, Quba və Qusar rayonlarında ümumilikdə 17 nəfərə kiçik dərzi zərfi üzrə aktivlər təqdim olunub. Qubada 7, Xaçmazda 6, Qusar rayonu üzrə isə 4 vətəndaş proqramdan faydalanıb. Onlardan biri şəhid ailəsinin üzvü, ikisi qazi, 4 nəfər isə qazinin ailə üzvüdür. Quba, Qusar və Xaçmaz rayonları üzrə 9 saylı ərazi məşğulluq filialı tərəfindən cari ildə 839 nəfər özünü məşğulluq proqramına cəlb edilib. Onlardan 688 nəfər kənd təsərrüfatı üzrə, 151 nəfər isə xidmət və istehsal sahələrinə aiddir. Çoxdandan da bu vatandaşlar istəyirik, imkan yox idi. İndi sağ olsunlar, şərait yaradıblar, köməkli eləyiblər, dəstək görüblər bizə. Bu avadanlıqları alırıq. Əlbəttə ki, bundan sonra fəaliyyətimizdə çox böyük bir inşallah istəyirik ki, qabağa gedək, nailiyyətlər, uğurlar əldə eləyək. 2021-ci il ərzində biz ili kənd təsərrüfatı, yəni əhalinin kənd təsərrüfatı üzrə özlə məşğulluğa cəlb olunmasına başlamışıq və bu işləri aktivlərin paylanmasını yekunlaşdırmışıq. Amma xidmət sahələri və istehsal sahələri üzrə paylanışlar bugündən başlayır və ilin sonuna qədər davam edəcək. Şəhid ailələri və qazi ailələri, qazilərin özü daim diqqət mərkəzindədir. Onların özünə məşğulluğa növbədən kənar cəlb olunması və məşğulluq marafonu çərçivəsində işlə təmin olunması bizim tərəfimizdən həyata keçirilir.